nəsihətim müsəlmanlara ondan ibarətdir ki, Türkiyədə ya Azərbaycanda fərq etməz. Dinlərinə qarşı Allah Azza və Cəllə münasibətlərində səmimi olsunlar. Yəni, insan səmimi olur, Allah Azza və Cəllənin dinini yaşamağı hədəf edir. Allahın haramlarından uzaq olmağını, əmrlərinə itaat etməyi özünə hədəf edir. Bu işdə səmimi olur, Allah Azza və Cəllə mütləq onu müvəffəq edir. Öyrənmək istədiyi şeyi ona öyrədir. Anlamadığı şeyi ona anladır. Allah Azza və Cəllə deyir Quran ayətində Fəttəqullaha və yuallimukumullah. Allahdan qorxun, Allah mütləq sizi öyrədəcək, elmləndirəcək. Yəni, bu dinə, bu dəvətə, bu işə təqva ilə yanaşanda insan müvəffəq olur, anlayır, öyrənir. Bu işə oyun əyləncə kimi yanaşanda elə insanlar çoxdur. Dini oyun əyləncəyə çeviriblər. Bir gün bir əqidə olurlar, bir gün ona qulaq asırlar. Bir gün təşkil edib onun dərsinə qulaq asırlar, ağızlarına gələn danışırlar. Təbii ki, bunlar müvəffəq olmayacaqlar. Uzaqlaşıb yox olub girəcəklər. Dinə qarşı insanlar həris olmalıdırlar.